Salam hörmətli izləyicilərimiz, satışa yeni bir mənzilimiz çıxıb 50 kvadrat təmirsiz kredit şərtləri ilə satılır. Gördüyünüz bu mənzildir, deməli 11 mərtəbəli binanın ikinci mərtəbəsində yerləşir. 50 kvadratdır, Xırdalanda, Xırdalan Gənclər şəhərciyindədir bu mənzil. 11-in ikisi 50 kvadrat, təmirsiz, qazlı binadır, lift işləyir. 22 min ilkin ödəniş kredit şərti. Aylıq isə 259 manat, 6 il 8 ay krediti qalıbdır. Yəni siz çox-çox ödəsəz, yəni 400 manatdan, 500 manatdan ödəsəz, daha tez qutararsınız bu mənzil. Gördüyünüz kimi qaz sayqacını görürsünüz, balkondayıq. İkinci mərtəbədir, yerdən hündürdür ikinci mərtəbə. Yəni əla mənzildir, şərtlər də yaxşıdır. 22 min ilkin ödəniş ödəyəcəksiniz, 6 il 8 ayda 259 manatdan. Təxminən 400 manatdan ödəsəniz, olacaq haradasa 3 il ərzində ödəyib bitirəcəksiniz. Yaxınlıqda 100 metrlikdə məktəb var, market var, bağça var, bütün şərait var, kompleks, iri yaşayışlı bir kompleksdir. Deməli, avtobuslar kompleksin qarşısından avtovağzal metrosu cəmi 5 dəqiqəyə gedir çatır. Yəni, məsafə o qədər yaxındır. Linkdə əmlakçı nömrəsi olacaq, mənzillə bağlı nəsə bir sualınız olsa, zəng edin, danışın, gəlin mənzilimizə baxın. 50 kvadrat kredit şərti ilə satılır. 22 min ilkin ödəniş. Demək 6 il 8 ay, ayda 259 manatda bu mənzillərin burada nağd qiyməti 44-45 mindir. Təxminən 6-7 minə təmin edəcəksiniz. Mənzili olacaq gözəl, 1-in 2-yə düzəlmiş mənzildir. Linkdə nömrə olacaq. Mənzillə bağlı nə sualınız varsa zəng edin, danışın, gəlin mənzilimizə baxın. Hələlik bu qədər, sağ olun.